Hazreti Peygamber buyurdu ki, əs-salatu qurrətin, mənim gözümün işığı namazdır. Mənim ümmətim istəsə, məni sevindirən namazların düzəlsinlər, mənası odur. Mənə muştuluq vermək istəyirsə, gidin namazı düzəldin, ibadəti düzəldin. Allah Quranda Peygamber edirsən, bunlara görə narahat olursan. Hazreti Resulullah dedi, ilahi narahat olur. Sonra Allah Peygamber edir, elə bilməsən, bir dən valideyn uşağına görə narahat olur. Sən gəlirsən, laldınmaz uşağı çağırırsan, başa çağırırsan, sənin valideynin sənə görə narahatdır, çətinlik çəkir, əziyyət çəkir. Allah eyni onun kimi belə bil bizim qulağımıza pıçıldayır ki, Peyğəmbər sizə görə çox çətinlik çəkir. Əzizun əleyhimə ənittum, hərisun əleykum, bilmuminin rəufun. Siz bu cürə işlər görürsünüz, Peyğəmbərə çox çətindir bu. Peyğəmbər hərisdir sizi hidayət eləsin, sizi çox istəyir. Sizə çox mehribandır, çox məhəbbətlidir. Bunları Allah Teala bizə deyir, Peyğəmbərin barəsində. Peyğəmbər də demirdi ki, gəlin mənim belə vəzifəmi qaldırın, gəlin mənim mülk tikin, gəlin mənim ev tikin, gəlin mənim əkinimi əkin. Deyirdi ki, namaz qılanda, mən, siz qəşəy namaz qılanda mən sevinirəm. Siz haqda olanda, haq yolda olanda mən sevinirəm.